Günah hakkında danışarken kaydedilmiştir ki günahın zahiri şirinliği var, zahiri güzelliği var ki insanı özüne tərəf çekir, cəzbedir, cəlbedir. Ve şeytanın işi de aslında bu günahı insanın gözünde daha da bəzəməkdir, ləzzeti insan için daha da cilvelendirmekdir. Şeytanın işi günahın cazibəsini insanın ürəyinə salmaqdır. Günahın zahiri ləzzəti insanın özünə cəzb edirsə, müalicə yollarından biri də insanın ölümü yad eləməsidir. İnsan ölümü yad eləməklə günahın ləzzəti insanın gözündə sönür, günahın şirinliyi azalır insan üçün. İnsanların ən böyük nöqsanı ölüm mövzusundan qaçmaqlarıdır. Ölümü qorxulu bir şey kimi qəbul eləmələridir. İnsan ki bir şeyden korkur, onu yad eləməkdən çəkinir, acığı gəlir o mövzu haqda düşünməkdən. İnsanlar ölümü ona görə az yad edir ki, bəzən düz tanımırlar, ölümü düzgün dəyərləndirmirlər. Ölüm qəti hadisələrdəndir. Quran qəti şəkildə buyurur ki, hər bir insan ölümü dadacaq, hər bir kəs. Həm bunu Quran deyir, həm də biz həyatımızda görürük ki, ölüm qaçılmaz bir həqiqətdir. Heç kəs ondan qaça bilməyəcək. Harada olsun ölüm sizi yaxalayacaq, ölüm sizi tapacaq. Və başqalarının ölümü bir növ qasibdir, elçidir ki, Allah göndərir, sizin öz ölümünüzün müjdəçisidir. Hədisdə var, iki şeyi yaddan çıxartmayın. Çünki o iki şey heç vaxt sizi yaddan çıxartmır. Biri Allahdır, biri də ölüm. Ölüm kölgə kimidir. Siz getdikcə sizin yanınızdan gəlir. Ölüm bir təhqir, bir söyüş kimi bir şey qəbul olunmamalıdır insan üçün. Ölüm insanın, müminin rahatlığının başlanğıcıdır. Ölüm rahatlığının ilk addımıdır. Hədislərdə var, mümin adam ki dünyadan köçür, ruhu bədənindən ayrılandan sonra Allahdan birinci nə istəyir? Allahdan ilk istədiyi şey nədir? Hədislərdə var ki, elə ki müminin ruhu bədənindən ayrıldı, Allahdan istədiyi ilk şey budur ki, ilahi mənə imkan ver, qaytar məni dünyaya, mən başım üstündə diyanıb ağlayanlara xəbər verim ki, necə gözəl yerdir mən. Olar ki, mənim başımın üstündə ağlayırlar, icazə ver qayıdım, bircə olaraq başa salım ki, mən necə gözəl bir yerdəyəm, sonra təzədən ölməyə razıyam, amma da qayıdış yolu yoxdur. Allah istəyir, görmədən başa düşək, ağılla başa düşək. Görüb gəlib xəbər verənlər də olur, Peyğəmbər olur. Amma elə hər ölü gedə, dirilə təzədən, niyə belədir, təzədən gedə, dayında mənası olmaz. Allah bizə bu pərdə arxasını görmək üçün ağıl verir. Deyib, ağılla gəl, bu həqiqəti tap və tanı. Həyat bir səfər kimidir. İnsan həyata bir səfər kimi baxan, Allah buyurur ki, ey insan, sən Rəbbüvə doğru məşəqqətli bir yol gedməkdəsən. Sən bir yol əsnasındasan, yol gedirsən, bu yolun sonu nədir? Bu yol elə bir yoldur ki, Allaha qovuşursan axırda. Fərqi yoxdur, kafir, mömin. Qiyamətdə Allah'a qovuşur. Bu yolun sonu Allah'dır. Və əgər həyat bir səfərdirsə, ölüm bu səfərin ən əsaslı mərhələsinə keçibdir. Ölüm əbədiyyətin qapısıdır insan üçün. Və ölüm şirin bir şeydir. Ölüm acı bir şeydir. Ölümü biz acılaşdırırıq günahlarımızla. Ölüm özlüyündə çox şirindir. Bala necə sirkə qatarsan xarab olar. Bal öz-özünə şirindir, ölüm də yaradılışda, Allah ölümü də yaradır. Ölümü də bir canlı kimi, varlıq kimi təqdim edir. Quran buyurur ki, Allah ölümü və həyatı yaradır. Allah ölümü şirin yaradır, gözəl yaradır. Biz günahla zəhərliyini xarab edirik ölüm. Bala sirkə qatarsan xarab olar, günah da ölümü xarab edir. Ölüm əhlavinən əsər, Həzrəti Qasimin deyimi ilə desək, Həzrəti Qasimin sözü ilə desək,
Hazreti Qasım Aşura gecəsi İmam Hüseyin ağaya ölüm barədə imamın sualının cavabında əvvəl ölümünün vaxtını soruşur ki, Aşura günü mənə də şəhadət qismət olacaq ya yox? İmam Hüseyin ağa cavab vermədən sual verir ona. Deyir, yaxşı, sən ki ölümün soruşursan ki, Aşura günü öləcəksən ya yox? Əvvəl sən mənim sualıma cavab verir ki, keyfəl məvtəindək, ölümə münasibətin necədir? Orada cavab verir ki, ölümün həqiqətini görür Hazreti Qasım. Ölüm mənim üçün baldan şirindir. Bu ölümün özüdür. Ölümün həqiqəti belədir. Sadəcə olaraq biz xarab edirik. O baldan şirin olan həqiqəti günahla zəhərləyirik və xarab edib öz ziyanımıza qərar veririk ölümü. İnsanın ahirətə yönəlməsi, insanın ölümü yad eləməsi, insanın düz yaşamasına xidmət edir. Bəzi insanlar deyir ki, biz müsəlmanlara o qədər ölümdən danışdılar, ahirətdən danışdılar ki, biz ahirət dalıca getdik, dünyanı kafirlər tutdu, biz ahirət tərəfinə getdik. Əslində, amma diqqətlə baxanda müsəlmanlar hansı müsəlman göstərə bilərsiniz ki, zahiddir, ahirətə yönəlir, həmin gün o ərəb ölkələrini gəzindir, Quran və başqa yerləri, hamısından betər də dünya pərəst edə müsəlman. Müsəlmanların heç də geri qalmasının, dünyalarının bərbad olmasının səbəbi ahirətə yönəlmələri olmalıdır. Müsəlmanlar ahirətə düz yönəlsəydilər, dünyaları da abad olardı. Bu özü keçən söhbətlərdə danışmışıq, cümlələrdə danışmışıq, inşallah fürsət olsa yenə də danışarıq, ahirət inancı qədər dünyanı abad edən ikinci inancıdır. Qərb dünyası ki, dünyanı hədəf edib, o qədər inkişaf edib, oturub bəhs elə söz sübut oluna bilər ki, insan ahirəti düzgün dərk edərsə, ondan daha çox əzmlə dünyası üçün çalışar. İnsan ahirəti düz tanısa, dünya işləri üçün daha əzmlə, o qərblərdən daha əzmlə, daha məsuliyyətlə çalışar. Onun özünün söhbəti var, təəssüf ki, əməldə yox, ancaq nəzəriyyədə də hələk ki. İnsan ahirətə, ölümə çox fikir verərsə, dünya həyatını məsuliyyətlə yaşayar, diqqətlə yaşayar. Bugünün işini sabaha qoymaz. Mən danışmışam bir dəfə, bilmirəm, yadınızda deyə yox, Şeyh Muhammed Hüseyin Zahid adında bir alimdir. Bir məsciddə dərs deyir. Tələbələr deyir ki, hər gün şam xiftən namazında məsciddə olurduq biz, məsələlər deyirdi, şəriət məsələləri, müxtəlif şəriət hükümləri deyirdi. Bir gün də biz namaza getdik, şam namazını qıldıq, o məsələ dedi, biz qayıtdıq, gəldik evə. Evə qayıdıb gələndən sonra gecə saat 12 idi, birin yarısı idi, gördüm qapı döyülür. Qapını açdım, gördüm, Şeyh Zahid dedi yanı qapıda. Mən rahat oldum ki, görəsən gecənin bu vaxtı nə məsələdir, nəyə görə gəlir? Deyim, mənə baxdı, dedi ki, bu məsələ ki, mən şam namazında dedim, onu səhv demişəm, belə görmüş, belədir, düzəltdi məsələni. Dediyi hükmün düzünü dedi, mən səhv demişəm, gəldim güzəldən. Bir-bir deyil, həmin gecə bütün tələbələrinin evini gəzdi. Səhər bir tələbələrindən bildi ki, ama siz nəyə görə narahat olub bu gecə ilə gəlmişsiniz? Halbuki biz qərarlıyıq, bilirsiniz ki, biz qərarlıyıq ki, hər gün axşam məsələ gələcəyik, sabah inşallah gözləyərdik, sabah gələrdik, məsələni deyərdik. Bir, mən bilirəm, siz qərarlısınız məsələ gəlməyə hər gün, amma mən ölüm mələyinin qərarından xəbərim yoxdur. Mən bilmirəm, ölüm mələyinin qərarı nədir. Birdən fürsət olmaz sabaha, bu gecə canımı alar, o yük mənim boynumda qalar, mən necə gedərim Allahın huzuruna ki, Allahın bir hökmünü, dinin bir məsələsini səhv demişəm. Ölüm inancı məsuliyyət artırır insanda. Ölüm haqqında düşünmək insanı həyatdan soyutmur, əksinə həyatda işlərini daha ciddi, daha məsuliyyətlə görməyə sövq elətdirir. Ölümü düşünən adam nuranı yaşayır. Ölümü sevən adamların həyatına bağlıdır. Əleyhissalam deyirdi ki, uşaq ana südünə necə can atırsa, mən ölümü ondan çox istəyirəm. Amma baxın, həyatını necə yaşayır. Bir an süsləyib həyatda, bir an ictimai hadisələrdən uzaqlaşır, yox. İctimai siyasi hadisələrin mərkəzində olur, döyüş meydanlarında olur, eyni zamanda ölüm həsrətində yaşayır. Ölümə olan inamı həyatına məna verir, həyatını şirinləşdirir, həyatda fəaliyyətə sövq elətdirir. Əksinə, ölümə inananda insan əl-qolu yanına düşüb, sakit qalmır ki, gözləyə görə orada nə olacaq.
ölümə inanan da insan, ölümü sevən də insan həyatı gözəlləşir. Ciddiyyətli görmür, amma həqiqət belədir. Qəribə bundadır ki, ölümü sevən insanların həyatı daha ləzzətli olur. Ölümü sevən insanlar həyatı daha çox sevirlər. Həyata daha çox dəyər verirlər. Peyğəmbərlərin, imamların vəzifəsi ölümü sevdirmək idi insanlara. Mən Məhərrəm söhbətlərində bir neçə dəfə bu misalı demişəm. İmam Hüseyn əleyhissalamın neçə məqsədi var idi. Biri də buydu ki, ölümü sevdirsin. Bir nəfər misal çəkirdi. Deyirdi ki, gözəl paltarı gözəl insanın əyninə giyindirirsən, görürsən, giyindirirlər, jurnalların üz qabına vururlar, o paltara müştəri tapmaq üçün onu gözəl insanlara giyindirirlər. Ki paltarın müştərisi çox olsun. Ondan sonra deyirdi ki, İmam Hüseyn ölüm libasını, şəhadət libasını insanlar içində ən gözəllərinə giyindirdi ki, ölümə teşnə olan insanlar çoxalsın, ölümü sevən insanlar çoxalsın. Deyirdim, mənim ata-babalarla qovuşmaq istəyim, mənim Peyğəmbərə, Əliyə qovuşmaq istəyim, Yaqubun Yusufə qovuşmaq istəyindən daha artıqdır. Ölüm çox şirindir, nə qədər günah çox edirik, bir o qədər acılaşdırır. Günah zəhərini ölümə qatmasın, o çox gözəl bir şeydir, o çox şirin bir şeydir. Ölüm anını çətinləşdirən yeganə amil günahdır. Günahın həsrəti ki, qəlbdə var, hədislərdə var. Alimlər deyir ki, səbəb olur insan imansız dünyada görürüz. Biz bəzən bəzi günahların həsrətini içimizdə yaşadırıq. Deyirik ki, kəş bu günah eləyə bilərdim. Mən neyəyəm, din icazə verilir. O həsrətlə yaşayan insan ölən məqamda deyirlər, günahın həsrəti insanın imansız ölməsinə gətirib çıxarır. Ne eləyəsən, eləyəsən, çalışasan ki, günahın həsrətini ürəyə salmayasan. Bu səbəb olar ki, insan imansız dünyadan köçər. Ölüm ən gözəl andır insan həyatında, mömin insan həyatında. Bilmirəm, mən sizə nəyə bənzədim? Həyatda ən xoş şey sizin üçün nədirsə, onu nəzərinizə gətirin. Mən deyim ki, ölüm ondan da xoşdur. Biri Kərbəla ziyarətinə gedir, deyir, heç bir sözlə izah eləyə bilmərəm, nə hallar keçirdim İmam Hüseynin ziyarətində. Bil ki, ölüm Kərbəla ziyarətində şirin. Biri Məkkəyə gedir, Allah evinin ziyarətinə, hər il yad edir, ölənəcən yadından çıxır, hər il hazırlar Məkkəyə gedəndə bu həccini yad edir. Deyir ki, elə gözəl anlardır ki, izah eləyə bilmərəm. Mən sizə deyə bilərəm ki, ölüm Məkkə ziyarətindən, Mədinə ziyarətindən, Məşəd ziyarətindən, bütün bu gözəl anlardan daha gözəl andır. Çünki ölümlə sən İmam Hüseyn ağanın özünə qovuşursan. Bir var qəlbini ziyarət edəsən, biri var mömin ölümlə İmam Hüseyn ağanın özünə qovuşur. Peyğəmbərin özünə qovuşur. Qovuşur bəndələrinin zərcəsinə. Buradan Məşədə gedirsən, hərəmini ziyarət edəməyə o qədər gözəlliyi var səhvasın. Amma özünə qovuşur nədir? O hərəmi ona görə qərar verirlər ki, bir zərrə bizə dağıtırsınlar, gör, bu daşdan olan qəlbləri belədirsə, gör, özlərin necədir. Ona görə bizə deyirlər ki, ziyarətdir ki, onların görüşünə həvəsimiz çoxalsın. İnsanın ölümü öz əlindədir. Necə yaşasa elə öləcək. Necə yaşasa o cür şəkildə və dünyadan keçəcək. İnsan üçün ölüm şirin bir şeydir. Alimlərdən biri deyirdi ki, sən dünyaya gələndə başının üstündə dayanıb gülürlər. Əvvəllərdə xəstəxanada uşaqlar doğulmazmış, elə evdə doğularmış. Öz yaxınlarının əhatəsində uşaq dünyaya gələndə ağlaya-ağlaya dünyaya gəlirdi. Başının üstündə dayananlar da gülürdülər, gülə-gülə qarşıdır. Baxırlar, biri deyirdi, mənim kimi atasına oxşayır, biri deyirdi, anasına oxşayır. Deyir, sən ağlaya-ağlaya dünyaya gəlirsən, səni gülə-gülə qarşılayırlar. Deyirdi, bacarırsansa elə yaşa ki, öləndə səni ağlaya-ağlaya yola salsınlar, amma sən gülə-gülə gedəsən, gülə-gülə dünyadan gözəsən. Düz yaşasın, orada sevincindən başqa bir şey yox. Sevincindən başqa bir şey yox. Ölümü yad eləyəndə dünya qiymətdən düşür. Belə ki, dünya qiymətdən düşür, insan günah eləmir. Çünki dünyanın məhəbbəti bütün günahların başıdır. Elə ki, bütün dünya müvəqqətidir, onu da görürsən, günahdan davam çəkilir.
bir alimlerden birinin öz söhbətlərindən mən bunu eşitmişəm. Bir gəldi bir nəfər cavan oğlan mənə dedi ki, aha mən yəqin bilirəm öləcəm. İstədim bir ürəyə verəm, dedi ki, orada yeri yoxdur. Bu mənim üçün şübhəsiz məsələdir. Və mən bir neçə ömrüm qaldı, bir ay, beş gün, on gün bilmirəm. Məndən bir iki məsləhət istəyir, nəsə danışdıq bir o barədə, amma deyir, öz barədə danış, yaşını sən nə hisslər keçirmişsən, deyir, heç nə, əvvəlcə onlara bat oldum, biləndə görür məni. Sonra deyir, mən yavaş yavaş fikirləşdim, dedim, axı, narahatçılığın səbəbindədir. Dur, həyatı yaşa. Deyir, mən durdum, başladım yaşamağa, adi insanlar kimi filan, amma deyir, indi mən sizə deyim ki, elə ki, ölümüm qəlbləşib, mənim ürəyimdə bir dənə adama qarşı kin yoxdur, həsəd yoxdur. Heç bir narahatçılığım yoxdur. Çünki o şeylər ki, ona görə tutur, insanlar bir-biri ilə dava edir, mənim gözümdə sönüb o şey. Mən bilirəm, bunlar müvəqqəti şey. Mən bilirəm, mən ölümü gözləyirəm deyə, əvvəl mənim üçün əhəmiyyətli olan şeylər ki, onun üstündə başqaları ilə çəkişirdim, vuruşurdum, sözləşirdim, indi görürsəm, mənim üçün dəyərdən düşür. Odur ki, ürəyim təmizlənməyəm, ürəyim səfa tapılır. Vazibdir bizə gəlib kimsə deyə 3 gündən, 5 gündən sonra öləcəksən. Quran bizə xəbər verir. Elə dirilikən, diri olan halda o şeylər dəyərini itirsə bizim ürəyimizdə çox şey öz yerini tutar. Yəni, çox şey o xoşa gəlməyən hisslərdən qəlbimizdə olmaz. Peyğəmbər Meyracə gedib görürdü Həzrət-i Əzrail. Misal çəkirlər ki, Həzrət-i Əzrail üçün can almaq elə bil ki, süfrədə biz oturub çörəyəcək, süfrədən götürürük, istədiyimiz yemək. Hədislərdə var ki, onun kimidir. İstədiyi vaxt, istədiyi canı ala bilir. Deyim, mən hər gün neçə dəfə hər evə baxıram. Orada əzəli çatmış adam olanda canını alıram və canını alanda başın ətrafdakılar ki, başlayır olsa qışqırmağa, ağlamağa ki, bu təbii haldır. Mən deyir, onlara müraciət edib deyirəm ki, siz darıxmayın. Mən hələ neçə dəfə bu evə gələcəm. Hələ çox gələcəm, bu evdə bir adam qalmayana qədər mən gəlib gələcəm bu evə. Ta bu ev boşalana qədər. Ona ağlamağımız öz yerində yaxşıdır, amma yaxşıdır ki, özünüzü onun yerinə qoyub, ağlayasınız. Biz elə, bizdə bir psixoloji bir məqam var, o hamada var, az çox var. Biz elə bilirik ki, ölüm elə qonşu üçündür, ölüm elə dost üçündür. Həqiqətən var, neçə ildə hələ biz namaz qılırıq, danışırıq, eşidirik, amma diqqətlə sözə baxanda ölümü nəsə özümüzə uyğun münasib bilmirik, ölümü başqası üçün. Amma həmin o çadırdan, alatqadan bir gün sənin qapında qurulacaq. Çünki sən də kiminsə qonşusun. O da sənin xəbərimə işləyəcək. İnsan ölümə diqqətlə baxarsa, hədislərdə var, ölüm möcüzə eləyən üçün kifayətdir, möcüzə eləməyə kifayətdir, vaiz olmağa kifayətdir. Bir nəfər günahkar var idi, bəzi günahkarların adı düşündə tarixə, hansısa hadisədən hidayət olurlar. O da deyir, mən çox günahkar adam idim, amma tövbə elədim və tam dəyişdim. Necə dəyişdim, deyir, mən keçirdim, bir cənazə götürürdüm. Soruşdum, kimin cənazəsidir? Dedilər, Şeyh Muhtəzad Zahidin cənazəsidir. Deyir, mən cənazəyə baxdım, elə ki, onu yerdən götürürdülər, mənim içində bir inqilab yarandı, mən dəyişdim. Ondan sonra deyir, həmişə deyərdik ki, bir ölü məni dəyişdi, bir ölü vasitəsi ilə mən hidayət oldum. İnsan ölümə diqqətlə baxarsa, ölüm insan üçün şirindir. Ölümü yad eləyər və ölümü yad eləmək insanın günahlarının bağışlanmasına səbəb olar. Bir hədisdə danışın, sözümü tamamlayayım. Hədisdə var, İmam Əli ilə nəqəl etsələm gəlir bir müminin başı üstünə, o can verən halda olanda. Baxır, görür ki, çox narahatdır. Mömin adamdır, amma görür ki, üzü rəngi saralıb, qorxur, bədəni titriyir. Baxır, deyir, elə bil ki, sən ölümdən qorxursan, ha? Deyir, bəla, qorxuram. Deyir, bir adamın bədəni çirklənə. Gedə hamama bədənini yuya, çirkli paltarları çıxarda, təmiz paltarları giyinə. Necə halda? Qorxulu bir şey var. Dedi, yox. Dedi, ölüm mömin üçün belə bir şey. Elə bir apardılar hamama, təmizlədilər, çimizdirdilər paltarlarını, təzə paltarını geyindi, ölüm belə bir şey. Hədisdə var.
buyurur ki, ölüm mömünsün, isti yay göğündə adam susuz olur, su istəyir içməyə, suyu tapıp içir necə rahatlanırsa ölüm mömünsün bilər. Və bir hədisdə ki, buyurur ki, Həzrət-i Əzrail'i Allah möminin canını almağı göndərəndə deyir ki, onun müqabilində təvazökar zasına deyən, qul necə ağasının qabağında deyənər, get möminin qabağında elə deyən. Get onun qabağında deyən, hörmətlə, ehtiramla deyən ki, Allah sənə salam göndərir və xəbər ver ki, Allah sənin intizarındadır, sənin görüşünün intizarındadır. Əgər özü razıdırsa, razılığı ilə canını al. Yəni, icazə istə, ürəyində razısa, sonra dünyadan görürsün. İnsan ölümü çox yad edərsə, günah insanın gözündə dəyərdən düşər. İnsan hər gün ölümü yad edərsə, ölüm haqqında düşünərsə, o zaman biz elə bilir ki, çox fikirləşəndə tez gələcək, qorxurur. Amma yox, onsuz da qalıb yerində. Hasan gələcəksə, gələcək. Amma fikirləşəndə görürsən ki, insanın gözündən dünya düşür, dünya gözündən düşəndən sonra da insan günaha meyillənmir. Günaha həvəs sönür insanın qəlbində. Odur ki, günahla mübarizə aparmağın, vərə halında olmağın ən gözəl yollarından biri də zikrul mavdir, ölümün yad olunmasıdır ki, Allah bizi ölümdən qafil